İmişli rayonunda dəhşətli qəza baş verib. İdarəetmədən çıxan maşın kanala aşıb. Maşının aşması nəticəsində 5 nəfər hadisə yerində keçinib. Hadisə gecə saatlarında İmişli Cəfərli Əliqullar avtomobil yolunun rayonun Əliqullar kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Bakı şəhər sakini 56 yaşlı İlqar Şamxalov idarə etdiyi avtomobillə hərəkətdə olarkən anidən idarəetməni itirib və maşın yolun yaxınlığındakı kanala düşüb. Qəza nəticəsində sürücü, avtomobildə olan İmişli rayon sakinləri 50 yaşlı İtibar Məmmədov, 52 yaşlı Mərziyə Məmmədova, 28 yaşlı Elnur Məmmədov və 35 yaşlı Afət Kərimova suda boğularaq dünyalarını dəyişiblər. Faktla bağlı İmişli rayon polis şöbəsində araşdırma aparılır.